Qubada meşə yanğınları ilə mübarizə tədbirləri davam etdirilir. Hazırda biz Qubanın Vəlvələ kəndinə bağlanırıq. Əməkdaşımız Ruslan Həsənov bölgədən son məlumatları bizimlə birbaşa bağlantıda çatdıracaq. Hər vaxtın xeyir Ruslan, hazırda ümumi vəziyyət necədir? Buyur eşidirik. Salam Könül, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı salamlayırıq. Bəli, Könül, dünən biz bu ərazidə çox güclü yanğınlar müşahidə elədik və reportajlar vasitəsilə tamaşaçılarımız həmin o görüntülərlə tanışdılar. Bugün səhər saatlarından etibarən isə yenidən ərazidə küləyin artması səbəbindən yanğınlar alovlanmağa başladı. İki sayda helikopterin yanğına müdaxilə etdiyini biz müşahidə elədik. Amfibiya təyyarəsi yanğınlara yenidən müdaxilə etdi. Hazırda isə vəziyyət stabildir və hava bir qədər külək artdıqca yenidən yanğın ocaqları alovlanmağa başlayır. Bunun üçün də Fövqəladə Hallar Nazirliyinin şəxsi heyəti ərazidə yanğını mühafizə edirlər, yanğın ocaqlarına nəzarət edirlər. Biz isə hazırda Qubanın Vəlvələ kəndi yaxınlığında meşə kənarındayıq ki, dünəndən etibarən başlayan yanğınlar bu əraziləri, Elşad zəhmət olmasa göstər meşəlik sahəsini, bu ərazilərdə alovlanırdı. Fövqəladə Hallar Nazirliyinin yanğına müdaxiləsi nəticəsində yanğının qarşısı alındı. Biz isə hazırda bu ərazidə media mənsubları olaraq deyilənlərə görə, əldə etdiyim məlumatlara görə burada rəsmilərin mətbuata bir açıqlaması olacaq. Biz indi hazırda həmin rəsmilərin yolunu gözləyirik. Çünki ərazi barədə, dəymiş zərər barədə biz daha çox məlumatları rəsmi şəxslərdən almağa çalışacağıq və tamaşaçılarımızın diqqətinə çatdırmağa çalışacağıq. Bizdən bu qədər. Daha geniş məlumatlar və hər hansı bir yeni məlumatlar əldə edərəmsə sizinlə və tamaşaçılarla bölüşməyə çalışacağım. Təşəkkür edirəm. Çox sağ ol, Ruslan.